Nevroz bədəni daimi stres vəziyyətində saxladığı üçün hormonal sistemdə bir çox dəyişikliklər baş verir və nəticədə metabolizmaya da təsir edir. Birincisi, mədə-bağırsaq sistemi beyinlə sıx bağlı olduğuna görə nevrotik pozuntular zamanı mədə turşusu artır, mədədə spazm, bulantı, iştahsızlıq olur. Bəzi insanlar yemək boğazından keçmir deyirlər. Bu psixosomatik bir haldır təbii ki. Bu zaman insan özü istəsə də çox yemək yeyə bilmir. Həmçinin agitasiya, titrəmə, yerində dura bilməmək, diş sıxmaq, əzələləri qıcamaq əlavə enerji sərf edir. Bədən enerjini istirahətə deyil, gərginliyə xərcləyir. Aşırı kortizol yuxu ritmini pozur, yuxusuzluq zamanı bədənin bərpa mexanizmləri və anabolik hormonlar düzgün işləmir. Nəticədə bədən əzələ və yağ yığmaq əvəzinə bütün bunları parçalayır. Bir sözlə, stres zamanı bədən sanki yanacaq yandıran maşın kimi fəaliyyət göstərir. Təbii ki, bu hal birbaşa nevrotik pozuntu ilə bağlı olduğu üçün əsas xəstəlik müalicə olunduqdan sonra düzgün qidalanma və yuxu rejimləri olunduqda bu problemlər də qaydasına düşür.